Sülh bəşəriyyət üçün gərəkli olan dəyərdir. Əmin amanlığa, dinc yaşamağa çağırışdır. Sülhün qorunması, uşaqlarımızın qorunması deməkdir. Bütün müharibələr sülh ilə sona çatır. Sülh bütün vasitələrdən güclüdür. Dünyada sülh gününün keçirilməsi sülhsevər xalqların bir araya gələrək bəşəriyyətin xilası üçün birlik nümayiş etdirməsidir. Sülh naminə beynəlxalq səviyyədə aparılan fəaliyyətlər həyati əhəmiyyətə malik olsa da, hər yerdə qorunmur, müdafiə edilmir, belə münaqişələr daha da qloballaşır. Bütövlükdə bəşəriyyət üçün təhlükəli nəticələrə səbəb olur. Dünyada sülhə çağırışlar edilirsə, dinc sakinlərin, qocaların, qadınların və körpə uşaqların qətlə yetirilməsində biqərəlik göstərilməməlidir. Dünyamıza sülh gərəkdir. Nə qədər ki gec deyil, analar bundan sonra da bir səslə deməlidirlər. Mən anayam, bu səsimi də yerin göyün dərdi var. Sülhə gəlin ey insanlar, yoxsa dünya məhv olar. Düşmənlə barışsa, dünya bir olar əlbət. Sülhün qiymətini bilən kəs, deyər şeytana olsun nəhlət. Mənasızdır dalaşmaq, sonra olur barışmaq. Dalaşdın qəlbin doldu, sonra da gözlərin doldu. Dünya day dalaşmasın, sonra heç utanmasın. Sakin bunların əksidir, məncə insan əqlində ən doğru düşüncə.